Region liqasında mübarizə aparan Qarvan hazırlıqlarını davam etdirir. Yevlaqlılar mövsümün qalan hissəsi üçün səylə çalışır. Məşhlər korpusu komandanı Yevlaq şəhər stadionunda təlim məş toplantısı üçün bir araya gətirib. Komanda çempionatın növbəti oyununun hazırlıqlarını arenanın ehtiyat meydançasında başlayıb. Kənan Kərimovun rəhbərliyi altında keçirilən məş prosesinə 20 futbolçu qatılıb. Klubun məğlələştirdiyi vəzifə qarşıdaşıq oyundan qələbə ilə ayrılaraq xal ehtiyatını 22-yə çatdırmaq və liderliklərini davam etdirməkdir. Carvanın baş məğdisi Kənan Kərimov komandanın hazırlıq prosesindən razı olduğunu və heyətlərini iki futbolçu ilə gücləndirdiklərini bildirib. 1-ci dövrün məşqlərinə demək olar ki 2 həftədə start vermişik. Biz ki mayın 22-sində Göyərlə səfər oyunumuz var. Ə, yəni çox ciddi yanaşırıq bu səfər oyununa. Çünki biz ki, turnir cədvəlində bir, mövqeyimiz birinci mövqeyimiz, birinci yerdir. Yəni çalışırıq ki, xatırlamayın ki, arxadan rəqiblərimizdən xal məsafəsi də azdır. Çalışacağıq ki, yəni orada da qələbə qazanıb liderliyimizi sürdürəy inşallah. Bizə demək olar ki, qoşulanlar var. O da öz uşaqlarımızdır. Havichi onlar işlə ilə qədər Rusiya üz tutmuşdular. Və doyunuflar elə bir ki, komandanın gücünə 100 yüz qatdılar. Qeyd edək ki, Qarvan ikinci dövrənin ilk oyunlu səfərdə keçirəcək. Yevlaxlılar Göygöl klubunun qonağı olacaq. Yanvarın 22-sində baş tutacaq görüş, saat 14:00-da start götürəcək. Bəhruz Musayev, Yevlax